Azərbaycanın tanınmış kino rejissoru, xalq artisti Eldar Quliyev infarkt keçirib. Bu barədə Ölkə Aza, Azərbaycan Respublikası Kinematografçılar İttifaqının mətbuat xidmətinin rəhbəri Əli Vəliyev məlumat verib. Əli Vəliyev bildirib ki, sənətkar Respublika Müalicəvi Diagnostika Mərkəzinin kardiologiya şöbəsinə yerləşdirilib. Hazırda vəziyyəti çox ağırdır. Heç kimi tanımır. Amma həkimlər əllərindən gələni edirlər. Qeyd edək ki, Eldar Quliyev 1942-ci ildə Bakıda anadan olub. Ümumilikdə 50-dən artıq filmin rejissoru, ssenari, müəllifi və bədi rəhbəri olub. Xatırladaq ki, bugün Eldar Quliyevin 80 yaşı tamam olur. Allah şəfa versin.